Əvvəlcə icazə verin fürsətdən istifadə edib 6-cı çağırış Azərbaycan Respublikası Milli Məclisinə deputatlığa namizədliyimi yenidən irəli sürdüyü üçün Yeni Azərbaycan Partiyasının rəhbərliyinə, onun sədri, Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyev cənablarına öz dərin təşəkkürümü və minnətdarlığımı bildirim. Ölkəmiz ən məsuliyyətli və ən əlamətdar günlərini yaşayır. Azərbaycan özünün dinamik inkişafının növbəti mərhələsinə yeniləşən cəmiyyət, qüdrətli iqtisadiyyat və davamlı islahatlarla qədəm qoyur. Ölkə rəhbərliyinin həyata keçirdiyi səmərəli daxili və xarici siyasət, iqtisadi islahatların şaxələndirilməsi nəticəsində Azərbaycan nəinki regionun, bütövlükdə dünyanın ən stabil inkişaf etmiş tempinə malik dövlətləri sırasına daxil olmuşdur. Ümummilli liderimiz Heydər Əliyevin uzaqgörən dövlətçilik ənənələri və metodları 2003-cü ildən etibarən Prezidentimiz İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Azərbaycan dünya ölkələri arasında öz layiqli yerini tutub. 2014-cü ildə qəbul olunmuş Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı üzrə dövlət proqramı və 2016-cı ildə təsdiq edilmiş milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritələri kimi taleh yüklü sənədlər ölkədə milli iqtisadiyyatın planlı şəkildə inkişaf edərək hazırki səviyyəyə çatmasında önəmli rol oynadı. Azərbaycanda son illərdə geniş vüsət alan və insanlarda məmnunluq doğuran sosial islahatlar əhalinin maddi və mənəvi rifahının yüksəlməsində mühüm əhəmiyyət kəsb edir. Azərbaycan dövlət büdcəsi son illər ərzində sosial sahələrə ayrılan vəsaitlər və bu sahənin inkişafına yönələn sosial ayırmalar ilə diqqəti cəlb edir. Məsələn, 2019-cu ilin dövlət büdcəsində sosial müdafiəyə və sosial təminata yönələn vəsaitin miqdarı 2,8 milyard manat olduğu halda, cari ildə bu rəqəm 3,2 milyard manata çatmışdır. Əhaliyə göstərilən səhiyyə xidmətlərinin maliyyələşdirilməsi sahəsində də sabit artım müşahidə olunur. Məsələn, 2018-ci ildə Azərbaycan dövlət büdcəsinə səhiyyə yönəldilən vəsaitin ümumi miqdarı 740,7 milyon manat, 2019-cu ildə 1 milyard manat, 2020-ci ildə isə 1,4 milyard manat olmuşdur. İcbari tıbbi sığorta üzrə vəsaitləri də buraya əlavə etsək, onda səhiyyə ayrılan büdcə vəsaitinin miqdarı 2 milyard manatdan çox olur. Azərbaycanda bugün iqtisadi cəhətdən güclü bir çox ölkələrə qibtə etdiyi qüdrətli bir dövlətdir. Ölkəmizin iqtisadiyyatı günü gündən inkişaf edir. Manatın məzənnəsi artıq 3 ildən çoxdur ki, sabit olaraq qalır. Valyuta ehtiyatlarımızın həcmi ümumi daxili məhsulun həcmindən çoxdur. Möhtərəm Prezidentimiz İlham Əliyevin tapşırığına əsasən xarici borclarımızın daha da aşağı səviyyə, ümumi daxili məhsulun 10% səviyyəsinə endirilməsi üzrə məqsəd yönlü tədbirlər həyata keçirilir. Bütün bunlar göstərir ki, Azərbaycan doğru yoldadır. İnkişaf və çiçəklənməyə doğru inamla irəliləyir. Bu uğurları daha da inkişaf etdirmək, onları ictimai-siyasi proseslərin gələcək inkişaf parametrinə uyğunlaşdırmaq üçün bugün Azərbaycanda qətiyyətlə reallaşdırılan islahatların daha da genişləndirilməsi və geniş fürsət alması gərəkdir. İndi biz islahatları ictimai həyatın bütün sahələrində açıq şəkildə görür, duyur və hiss edirik. İslahatlar olmadan böyük işlərin, layihələrin, hədəflərin reallaşması mümkün deyildir. Məhkəmə hüquq sahəsində ötən ilin aprelindən başlayan islahatlar indi sosial sahəni, dövlət idarəçiliyini, gənclər siyasətini, kadrlarla iş segmentini və digər sahələri sürətlə əhatə etməkdədir. Milli Məclisdə Yeni Azərbaycan Partiyasını təmsil edən deputatların parlamentin buraxılması ilə bağlı müraciəti də bu islahatları dəstəkləmək və xalqın dəstəyini yenidən qazanmaq istəyindən yaranmışdır. Bugün Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyev cənablarının və ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın səyləri ilə vətənimiz davamlı inkişaf yolunda inamla irəliləyir. Hansı sahədə fəaliyyət göstərməyimizdən asılı olmayaraq, hər birimiz bu nəhəng quruculuq işlərinə ürəkdən dəstək verməli, Azərbaycanın xoş gələcəyi naminə yorulmadan gecə-gündüz çalışmalıyıq. Əziz seçicilər, sizin hər birinizi 9 fevralda seçkilərdə aktiv olmağa, Yeni Azərbaycan Partiyasının namizədlərini dəstəkləməyə, 9 saylı Binəqədi 2-ci seçki dairəsində mənə, Qafarov Kamaləddin Nəsrəddin oğluna səs verməyə çağırıram və sizin hər birinizə indidən dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm.